Mühteşem. Reklam işi rehberleri. Konfortun merhalesi. Cazibedarlığın son noktası. Unutulmaz aura teamları. Popstarların ifasıyla. Şehrimizde benzeri olmayan Laser Skyner Show program. Çekilişler Aura Studiosu tarafından analogu olmayan Gvicam kameralarıyla hayata geçirilir. Evlenen cütlükleri sürprizler gözleyir. Siz de etrafınızı kıskandırmak istiyorsanız, ele ise Aura Sarayı'nı seçin. Salam incilərin sadiq və dəyərli tamaşaçıları, bu istiyay günlərində yenidən sizi salamlayan mən Nanayam. Farfır Qalirinin baş sponsorluğu Xətay İstik Klinikası, Əfsanə Şadlıq Sarayı Park Plus'un sponsorluğu ilə incilər yenidən efirdədir. Bu bir saat ərzində heç bir yerə ayrılmayın, incilər başladı. Verilişimizin baş sponsoru, keyfiyyət, gözəllik, zəriflik axtarışında olanların seçimi Farfır Qaliridir. Verilişimizin sponsorları, estetik gözəlliyin və sağlamlığın yeganə ünvanı Xətay İstik Klinikası, əsrarəngiz məkan olan Əfsanə Şadlıq Sarayı əyləncənin və istirahətin ən yeganə ünvanı Park Plus'dur. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Bir çox xəstəliklərin qarşısını almaq üçün peşəkar həkimlərə ehtiyac olur. Xətay Estetik Klinikasına siz gəldikdə həm sağlamlığınızı, həm estetik baxımdan gözəlliyinizi qoruyacaqsınız. Xətay Estetik Klinikasında İran İslam Respublikasından dəvət olmuş yanıq üzrə məşhur cərrah həkim Məhəmməd Peyğəmehri tərəfindən bədənin bütün nahiyələrində olan ən ağır dərəcəli yanıqların cərrahiyyə üsulu ilə aradan qaldırılması mümkündür. 30 il bu sahədə təcrübəsi olan həkim bu barədə danışdı. Biz yeni yanıqları burada əncam vermirik. Bəlkə köhnə yanıqlar ki, qəbilən vardı, onları əncam veririk və üz nahiyəsində, burun nahiyəsində, qulaq nahiyəsində, hətta o adamlar ki, qulaqları kullan yanıbdır, beynlən gedib, onları biz burada bərpa edirik. Onlar ki, qol nahiyəsində deformasiyalar var, barmaq nahiyəsində deformasiyalar var, biz onların hamısını burada bərpa edirik. Xətay Estetik Klinikasında həmçinin lazer üsulu ilə sünnət də həyata keçirilir. Farfır Qaleriyə daxil olduqda siz sözün əsl mənasında özünüzü muzeydə hiss edəcəksiniz. Gözlərimizin önündə canlandırdığımız gözəllik, ecazkarlıq, ağılları başdan alacaq çeşid bolluğu artıq bir məkanda reallaşdı. Sizə Binə Ticarət Mərkəzində yerləşən Farfır Qalerini təqdim edirik. Bu məkana daxil olan hər kəs mağazanın genişliyi və göz oxşayan mənzərə qarşısında sehirlənəcək. Burada hər kəsin zövqünə xitab edəcək, dam istəyinizə uyğun çılçıraqlar, qab-qacaq dəstləri və dekorativ əşyaları əldə edə bilərsiniz. Farfır Qaleri 34 məşhur dünya və Avropa brendinin Azərbaycandakı eksklüziv rəsmi dillerlik statusunu daşıyır. Ən əsası mağaza çox rahat ünvanda, ticarət mərkəzinin giriş hissəsində yerləşir və maşınlarınızı çox rahatlıqla parking etmək üçün hər cür şərait yaradılıb. Yaşanan məkana fərqli ab-hava bəxş edəcək bu bənzərsiz çılçıraqlar, qab-qacaq dəstləri, dekorativ əşyalar hər kəsi öz gözəlliyi ilə heyran qoyur. Hər biri sanki bir sənət əsəri olan bu əşyalar evinizin qürur mənbəyinə çevriləcək. Well,
Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Bu yay mövsümündə ruhunuzu ofsunlayacaq gözəl məkan axtarırsınızsa, Əfsanə Şadlıq Sarayını seçin. Əfsanə Şadlıq Sarayında yüksək xidmət, ləzz tamlar sizin yolunuzu gözləyir. Keçirdiyiniz məclislərin dillərdə əfsanə olmasını istəyirsinizsə, yenicə təmirdən çıxmış Əfsanə Şadlıq Sarayını sizə təqdim edirik. Odam şimdi sensiz. Öz fərqliliyi ilə seçilən 400-450 nəfərlik ilçin zalı və 150-170 nəfərlik şərq zalı sizin xidmətinizdədir. O güzel sesin bir görmek için seni neler vermezdim. Bir efsaneydi, efsaneydi senle beraber olmak. Gözlerinde buluşup ellerine dokunmak. Məclislərinizin yadda qalan olmasını və hər kəsin sizdən danışmasını istəyirsinizsə, seçiminiz Əfsanə Şadlıq Sarayı olsun. Divikan və kran çəkilişləri, toylarınızın yüksək səviyyədə təşkili və inanılmaz hədiyələr yolunuzu gözləyir. Saatlərcə uzanıb, hep yanında kalmak bir əfsanə, sənlə bərabər olmak. Pak Xalça Təmizlik Şirkəti təklif edir. İlin istənilən mövsümündə xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012-555-12-12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşır. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Ən gözəl gününüzün gözəlliyini Ara Şadlıq Sarayı ilə yaşayın. Toy gününüzü adınıza layiq, fəxr edə biləcəyiniz bir şadlıq sarayında keçirmək istəyirsinizsə, artıq bir çoxlarının seçimi olan Aura Şadlıq Sarayı sizin xidmətinizdədir. Özünə məxsusluğu və fərqliliyi ilə seçilən Aura Saray sizin əlamətdar gününüzdə sizə xəyalınızda canlandırdığınız bir günü bəxş etməyə vəd edirlər. Avropa mətbəxinə məxsus ləzzət təamlar uzun müddət damağınızdan getməyəcək. Biz tərif etmirik, yalnız bir söz söyləyəcəm. Gəlin, görün, özünüz şahid olun. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Pak Xalça Təmizlik Şirkəti təklif edir. İlin istənilən mövsümündə xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012-555-12-12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşır. Dilimizdə olan insanı geyiminə görə qarşıla, ağlına görə yola sal kəlməsi hamınıza tanışdır. O Aziz Geyim butikindəki libaslar siz getdiyiniz məclisdə sizə bənzərsiz görünüş bəxş edəcək. Üslub seçimində çətinlik çəkən gənc xanımlar sizə məşhur İngiltərə brendinə məxsus geyimlərin yer aldığı Oasis Geyim butikini təqdim edirik.
Mövsümə uyğun hər növ kokteyl, gündəlik, işgüzar üslubda al-əlvan geyimlər, şalvarlar, ətəklər, paltarlar, çantalar, şarflar, aksesuarlar, bijuteriyalar sizi inanılmaz cazibədar edəcək. Dəbli ayaqlaşmaq, zövqlü görünmək, gəncliyinizlə qürur duymaq istəyirsinizsə, bu dəbli yüksək keyfiyyətli zərif geyimləri sizdə əldə edin. Ən əsası burada mövcud olan çeşid bolluğu sizi heyran qoyacaq. Hər istədiyinizi əldə etmək imkanı qazanacaqsınız. Əziz xanımlar, gənclik özü gözəllikdir. O halda ki, yaşınıza uyğun şarmı əldə etməyə bacarasınız. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Fərqli avantqard və klassik gəlinlik saç düzümlərini görmək istəyirsinizsə, elə indi sizə təqdim edəcəyimiz bu da studiyanı mütləq izləyin. Daima gözəllik axtarışında olan və hələ də tapmayan xanımlarımız, Buta Studio məhz sizin üçündür. Buta Studio-nun stilist vizajistləri hər bir xanımın zövqünü nəzərə alır. Salonun stilist vizajistləri xanıma yaraşan biçimdə buruqlar etdilər. Makyajla tamamlanan sima əsl uğurun göstəricisidir. Meydana çıxan qüsursuz və şarımlı görüntü bütün xanımlara Buta Studio-nun doğru ünvan olduğunu bir daha sübut edəcək. Buta Studio-nun peşəkar stilist vizajistləri qeyri-adiliyi ilə heyrətləndirməyi bacarır. Növbəti yığılan kreativ saç düzümü standartlardan uzaq olan bütün xanımlar üçün əlverişli olacaq. Zərif əllər və səliqəli dırnaqlar arzusundasınızsa, Buta Studio-ya müraciət etməniz kifayətdir. İllər keçdikcə qırışlar artar, daha sonra göz ətrafındakı mimik əzəllərdə deformasiya və sallanma yaranır. Məhz botoks vasitəsi ilə qaş arasındakı çatma xətləri alın və göz ətrafındakı dodaq və çərədəki dərin qırışlardan azad ola bilərsiniz. Fotoepilyasiya aparatı vasitəsilə siz artıq tüklərdən ağrısız və qısa müddət ərzində yaxa qurtara bilərsiniz. Buta Studio xüsusi olaraq fotoepilyasiya aparatına 70% indirim elan etdi. Siz də bu fürsətdən yararlanmağa tələsin.
Garderobunda elegant giyimlere üstünlük veren hanımlar, sizi ziyafetin ulduzuna çevireceği libasları kaçırmayın. Verilişimizin baş sponsoru, keyfiyyat, gözellik, zərifli axtarışında olanların seçimi Parfur Galeridir. İstirahatın ve eğlencenin en doğru ünvanı olan Park Plus'a geldiği de siz de oyunca eğleneceksiniz. İstediğiniz alışverişi çeşitleri bu olan marketten etmek istiyorsunuz. Siz de sağlam ve ideal beden quruluşuna sahip olmak istiyorsunuz. Elə isə Park Plus'da yerleşen həm kişiler, həm də xanımlarımız için nəzərdə tutulan trenajor zalında buna nail ola bilərsiniz. Peşəkar müəllimlərlə birlikdə maraqlı aerobika məşqləri. Müalicə əhəmiyyətli duz otağında, massajda, Türk hamamında, saunada və jacuzzi istirahat otağında həm dincələcəksiniz, həm də sağlamlığınızın qeydinə qalacaqsınız. Gergin məşqdən sonra dostlarınızla birlikdə bir şeyler içmək istəyirsiniz. Siz valideynlər dincələrkən balacalarınızın da eylənməsini istəyirsiniz. Ürəyinizdən açıq havada mənzərəyə açılan restorandan yeyib içmək keçir. Gördüyünüz kimi ailənizin tüm üzvləri üçün yeganə istirahət məkanı Park Plus olmalıdır. Park Xalça təmizlik şirkəti təklif edir. İlin istənilən mövsümündə xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakteriyal maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012 555 12 12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşır. Garderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. İtaliya mətbəxinin ləzzət tamlarını Il Paço'da dada bilərsiniz. Odur ki, yolunuzu oradan salın. İşdən yorulmuşsunuzsa, fərqli bir yerdə nahar etmək və eyni zamanda rutin cəldən bir məkanda istirahat etmək istəyirsinizsə, sizi Park Bulvarın 3-cü mərtəbəsində yerləşən Il Paço'ya dəvət edirik. Yüksək səviyyəli xidmətin mövcud olduğu bu məkanda ailəniz, dostlarınız və yaxınlarınızla gözəl vaxt keçirə, İtalyan və Yapon mətbəxinin ləziz təamlarından zövq ala bilərsiniz. We'll be right back.
Avropa səviyyəli aşbazlar tərəfindən tam gigiyenik və çox təmiz şəraitdə ərsəyə gələn çox dadlı pasta, grill, pizzalar, həmçinin Yapon mətbəxindən sushi və balıq məhsullarından hazırlanmış digər ən məşhur və ən dadlı təamların məkanı Il Patio'dur. Il Patio'nun xidmətləri bununla bitmir. Uşaqlar üçün əyləncə zonası, sifarişin Bakının istənilən nöqtəsinə tez bir zamanda pulsuz çatdırılması, süfrədə qalan təamların paketləşdirilərək sizə verilməsi, yay mövsümündə terrasalarda xidmət, daha nələr, nələr. Bütün bunların şahidi olmaq üçün sadəcə bu məkana baş çəkmək kifayətdir. Pike Halça Təmizlik Şirkəti təklif edir. İlin istənilən mövsümündə. Xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012-555-12-12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşır. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Bu yay mövsümündə ruhunuzu ovsunlayacaq gözəl məkan axtarırsınızsa, Əfsanə Şadlıq Sarayını seçin. Əfsanə Şadlıq Sarayında yüksək xidmət, ləzzətlər sizin yolunuzu gözləyir. Yenicə təmirdən çıxan Əfsanə Şadlıq Sarayında qonaqlarınızı 400-450 nəfərlik elçin zalı, 170 nəfərlik şərq zalında ürəklə qarşılaya bilərsiniz. Müasir çəkiliş sistemi, üstəgəl kran, atəş fəşanlı, musiqili qruplar, qızlardan ibarət trio, bəy gəlin maşını, hədiyyə. Sarayın birinci mərtəbəsində yerləşən mebel salonundan 20% endirimlə mebel. Əfsanə, qalma biganə. Ünvan Binəqədi, Azadlıq Prospekti 214. Telefonlar 012-555-53-54, 050 və 055-215-05-90. Əfsanə Şadlıq Sarayı, super! Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Pike Halça Təmizlik Şirkəti təklif edir. İlin istənilən mövsümündə. Xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012-555-12-12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşır. Əziz xanımlarımız, indi isə növbəti sujetimiz Amur Studiyadır. Gözəllik və sevgi ünvanı Amor Studio hər zaman xanımların gözəlliyinin qayğısına qalır. Bacarığı çoxlarına məlum olan stilist vizajist Günay, gəlin köçəcək xanımların özəl günündə bənzərsiz görünmələri üçün onlara yardımcıdır. Hər zaman fərqliliyi axtarışında olan Günay bu dəfə də istəyinə nail oldu. Uzun, sıx, həcimli kirpiklərə sahib olmaq və baxışlarınızla hər kəsi ovsunlamaq istəyirsiniz, elə isə Gövhər xanım sizə kiprik qaynağını təqdim edir. Qaynaq kirpiklərdə 3 ay qalır, çox təbii görünür və heç bir ziyan getirmədən istədiyiniz zaman xüsusi məhlulla kirpiklərdən ayrılır. Ağrısız, acısız, dərinizin təravətini geri qaytarmaq istəyirsinizsə, həkim kosmetoloq Şəlalə Quliyevaya müraciət edin. Əziz xanımlar, bu dəfə mən sizə üz dartılmasında son yeniliklərdən biri olan üzün saplar vasitəsilə dartılması prosesindən danışmaq istəyirəm. Bu prosesin bir çox üstün cəhətləri vardır. Əsas özəlliklərindən biri fərqin dərhal hiss olunmasıdır.
İkinci bir özellik, yəni üz mimikasını heç cür dəyişmir. Hətta alında, göz ətrafında, xırda mimik qırışlarda da istifadə oluna bilir. Daha bir özelliği bu proseduranın, yəni uzun müddətli bir effektə malik olması, uzun müddət, yəni 2 il müddətinə qədər üzdə saplar öz effektliyini göstərir və 2 ildən sonra isə orqanizmdə sapların öz-özünə sorulma prosesi gedir və orqanizmə heç bir ziyanı yoxdur. Ona görə də hər bir yaş dövründə olan şəkərli diabetdən, hipertoniyadan və başqa digər xəstəliklərdən əziyyət çəkən xanımlar da heç çəkinmədən bu proseduralardan yararlanırlar. Əziz xanımlar, öz xüsusi qiymətləri, endirim qiymətləri ilə xanımları tez-tez sevindirən Amor Studiyası Aleksandrit Lazer vasitəsilə epilyasiya xidmətində və bütün kosmetoloji xidmətlər, hətta saplar vasitəsilə üzün dartılması, plazma lifting, mezoterapiya və s. kimi bütün proseduralarda xüsusi endirim kampaniyası başlamışdır. Buyurub gəlib yararlana bilərsiniz. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Pak Xalça təmizlik şirkəti təklif edir. İlin istənilən mövsümündə xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012 555 12 12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraşdır. Sağlamlıq insanın ən böyük var dövlətidir. Əgər siz də bu fikirlə razılaşırsınızsa, yolunuzu Dr. Can Poladın klinikasından salın. Şiva qadınlarda cinsi zəiflik, sonsuzluq, sidik ifrazının pozulması, əqli və fiziki cəhətdən qüsurlu uşaqların doğulması, prostat vəzin iltihabı, böyüməsi və adenoması kimi problemlərlə üzləşmisiniz, həmçinin ürək qandamar, həzm və dayaq hərəkət sistemində gedən dəyişikliklərdən əziyyət çəkir, əsəbili, yuxusuzluq, halsızlıq, xroniki yorğunluq və baş ağrılarından şikayətiniz varsa, onda vaxt itirmədən Dr. Can Poladın klinikasına müraciət edin. Müalicə işləri özəl olaraq dərman preparatları ilə yanaşı dünya standartlarına cavab verən Avropadan gətirilmiş çoxsaylı fizioterapevtik aparatların köməyi ilə aparılır. Doktor Can Poladın klinikasından sizə şok edici xəbər. 18-50 yaş arası xanımlar və bəylər, klinikadan sizin üçün inanılmaz aksiya. Belə ki, sidik analizi, yaxma, spermogramma və həkim qəbulu tamamilə ödənişsizdir. Xoş müjdə bununla bitmir. Digər müayinələrə də 30% endirim elan olunub. Aksiya 30 iyun tarixinə dək davam edir. Doktor Can Poladın klinikasında daha bir yenilik. Azərbaycanda ilk dəfə yalnız dünyanın 3 ölkəsində mövcud olan sonsuzluq və cinsi zəif müalicə və müayinəsində möcüzəvi təsirə malik olan Akian aparatı. Amerika və Cənubi Koreyanın birgə istehsalı olan bu aparatın əsas funksiyası sonsuzluğun immunoloji problemlərinin həlli. Qadın və kişilərdə səbəbsiz sonsuzluqda 50% pay alan antispeman, antitenin diaqnozunun müayinə və müalicəsidir. Aparat kişi cinsiyyət sistemində dopleroqrafi edərək qanın hərəkət sürətini təyin edir. Aparat özü damardakı problemi çözür, həmin patoloji nöqtəni tapıb problemi həll edərək cinsi zəiflik və sonsuzluq problemlərinə bir dəfəlik son qoyur. Sonsuzluğun yaranmasında bir sıra səbəblər vardır və həmin səbəblərin araşdırılması həkimdən çox böyük təcrübə və eyni zamanda çox böyük səbr tələb edir. Can Polad klinikasında sonsuzluğun yaradan problemləri araşdırmaq üçün həkimlərdən təşkil olmuş komissiya, deməli konsilium şəklində onlara diaqnozu qoyur və diaqnozun qoyulmasında Doktor Can Polad klinikasının baş həkimi uzun müddət, yəni sonsuzluqla məşğul olmuş təcrübəli həkim Can Polad İmanovun rəhbəri altında həmin məsələlərin araşdırılması həyata keçirilir və son diaqnoz təyin edilir. Son diaqnoz təyin edildikdən sonra isə həmin xəstələrin təyin olunan müalicə prosedurları həm dərman vasitələrlə, eyni zamanda da müasir fizioterapevtik aparatların birgə təyini ilə həyata aparılır. Doktor Can Polad İmanova məxsus olan unikal müalicə metodu ilə həmin xəstələr üzərində aparılan müalicə nəticəsində biz demək olar ki, ay ərzində çox böyük uğurlar əldə edirik. Belə ki, uzun müddət Respublikanın bir sıra müxtəlif klinikalarında gəzmiş, eyni zamanda xarici ölkələrdə müalicə aparmış və nəticəsini görməmiş, sonsuzluqla əziyyət çəkən xəstələr burada gəlib şəfa tapırlar. Doktor Can Polad klinikasında bütün bu uğurların əldə olunmasında demək olar ki, həkimlərlə bərabər, aparılan diaqnostik işlərlə bərabər fizioterapiya kabinetində yerləşdirilmiş müasir aparatların da mühüm rolu vardır. Doktor Can Polad klinikasında
sonsuzluğuna bağlı, eyni zamanda erektil disfunksiyaya bağlı və yaxud da prostatda olan digər, yəni adenoma və yaxud da CD ifrazının pozulması ilə bağlı problemlərin aradan qaldırılması və həmin xəstəliklərin profilaktik olaraq insanlar arasında yəni sağlamlaşma prosesinin həyata keçirilməsi təşkil olunmuşdur. Və bunun nəticəsində də gənclər arasında yəni klinika çox böyük populyarlıq əldə etmişdir. Bu ayın axırına qədər Dr. Can Polad klinikasında 18-60 yaş arasında 60 yaş olan kişilər və oğlanlarda həkim qəbulu, CD-nin ümumi analizi, eyni zamanda spermoqramma və yaxma analizləri tam pulsuz aparılır. Digər analizlər isə 30% endirim həyata keçirilir. Sağlamlığınızı Dr. Can Poladın klinikasına etibar edin. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Süfrələrin yaraşığı olan brend qab-qacaq dünyasını siz də seçin ki, süfrələriniz bənzərsiz olsun. Zövqlə bəzədilmiş süfrə hər kəsin ürəyini oxşayır. Dəbə uyğun seçilmiş qab-qacaqların isə burada rolu çox böyükdür. Ona görə də sizə təşrif buyuran qonaqların zövqünü oxşamaq üçün qab-qacaq seçiminə xüsusi diqqət ayırmağınız gərəkdir. Evinizə layiq qab-qacaqları isə Brent qab-qacaq mağazasından ala bilərsiniz. Burada Gural, Hisar, Kütahya, Narumi, Porselen və başqa məşhur markalar öz çeşitləri ilə süfrələrinizi bəzəyəcək. Məşhur türk brendi Emsandan yemək, çay, kofe, qazan dəsti, bakallar çox münasib qiymətə. Brend qab-qacaq mağazasına yenicə gətirilmiş çılçıraqlar evinizi işığa qərq edəcək. Bu çılçıraqlar Türkiyənin brend firması olan Dilara'dan eksklüziv olaraq buraya gətirilir. Gördüyünüz bu möhtəşəm çılçıraqlar evinizin qürur mənbəyinə çevriləcək. Sibella gəlinlik butikindəki göz qamaşdıran füsünkar gəlinlikləri gəlin birlikdə izləyək. Luna tu, quanti sono i canti che risuonano. Hər bir xanımın arzusudur ki, toy günü bəmbəyaz gəlinlik libasında hər kəsi seyirləsin. Bu seyir isə sizə Sibella gəlinlik butikinin göz qamaşdıran gəlinlikləri bəxş edəcək. İtaliyanın Milano şəhərindən gətirilən ecazkar, parlaq, zövqünüzü oxşayacaq bu gəlinlikləri sizə əsil kübarlığın və dəbin qovuşduğu Sibella təqdim edir. Buradakı ecazkar libaslar əl və lazer işləmələri ilə hazırlanıb. Zərif, incə, istəyinizə uyğun olan şleyfli, şleyfsiz gəlinliklər sizi toy günü hər kəsdən fərqləndirəcək. Həmçinin bir-birindən gözəl taclar, əlcəklər, figaro və duvaqlar Sibella gəlinlik butikində. Ağılları başdan alacaq, cazibələr obraza qovuşmaqda sizə yardımcı olacaq ünvan məhz Sibella'dır. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Verilişimizin baş sponsoru, keyfiyyət, gözəllik, zəriflik axtarışında olanların seçimi Farfur Galeridir. Verilişimizin sponsorları, estetik gözəlliyin və sağlamlığın yeganə ünvanı Xətəisti Klinikası, əsrarəngiz məkan olan əfsanə Şadlıq Sarayı əyləncənin və istirahətin ən yeganə ünvanı Park Plus-dur. Farfur Galeriyə daxil olduqda siz sözün əsl mənasında özünüzü muzeydə hiss edəcəksiniz. Shine bright the
like a diamond. Shine bright like a diamond. Find light in the beautiful sea. I chose to be happy. You and I, we're like diamonds in the sky. You're a shooting star I see, a vision. İspanya, Çexiya, İtaliya, Almanya'nın istehsalı olan bürünç, keramika, kobalt ve diğer kıymetli materiallardan hazırlanmış çılçıraqlar evlerinizin nura qərq etməklə yanaşı dekoru tamamlayacak. Böyük ölçülü ve füsünkar dizayna malik çılçıraqlar en geniş məkanları belə ışıqlandırmağa qadirdir. Klasik, modern, avantgard, art dekor üslubunda çılçıraqlar arasında təmir dizaynına uyğun seçim edə bilərsiniz. Binə Ticaret Mərkəzində yerləşən Farfır Galeri çılçıraq seçiminə ve çeşit bolluğuna görə Bakıda lidirdir. Siz həmçinin dekorativ qablar və yemək dəstlərini də Farfır Galeri'de seçə bilərsiniz. Almanya, İtaliya, Fransa və Yaponiyanın ən məşhur firmalarının yemək dəstlərində dadacağınız yeməyin dadı bir başqa olacaq və süfrənin gözəlliyi evinizə gələn qonaqları heyran qoyaraq başınızı uca edəcək. Bu gördüyünüz dekorativ əşyalar Mühtəşəm Yüzyıl serialının dekor dəstini hazırlayan firmaya məxsusdur. Dəbdəbəli görünüşə malik, hər bir xırda detalı yüksək zövqdən xəbər verən bu əşyalar evinizin ən sevimli əşyasına çevriləcək. Evlərinizdə aydınlıq gətirən Farfır Galerini siz də seçin ki, bu dəbdəbədən sizə də pay düşsün. Pay Xalça təmizlik şirkəti təklif edir. İlin istənilən mövsümündə. Xalçalarınızı ünvandan təhvil götürərək çırpıb, antibakterial maddələrlə yuyub, tam qurudulmuş və paketlənmiş şəkildə ünvanınıza təhvil verərək. Telefon nömrələrimiz 012 555 12 12. Təmizlik sizə, keyfiyyət isə bizə yaraş. Qardirobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Bu yay mövsümündə ruhunuzu ovsunlayacaq gözəl məkan axtarırsınızsa, Əfsanə Şadlıq Sarayını seçin. Əfsanə Şadlıq Sarayında yüksək xidmət, ləzz tamlar sizin yolunuzu gözləyir. Şadlıq saraylarının çox olduğu bir vaxtda hər birimiz fərqlilik və özəlliyi axtarışındayıq. Əgər siz də Əfsanə Şadlıq Sarayına təşrif buyursanız, arzularınız burada gerçəkləşəcək. Odam şimdi sensiz, soğuk və karanlıq. Bu əsrarəngiz məkana daxil olarkən mükəmməl ab-hava, qüsursuz dizayn və xoş əhval ruhiyyə sizi ağışına alacaq. Bir görmək için seni neler vermezdim. Bir efsaneydi, efsaneydi senle beraber olmak. Gözlerinde buluşup ellerine dokunmak. Saatlerce uzanıp hep yanında kalmak. Bir efsane senle beraber olmak. En esası burada toy eden cütlüklere Şadlıq Sarayının alt mərtəbəsində yerləşən mebel salonundan 20% indirim var. Saatlerce uzanıp hep yanında kalmak bir efsane seninle beraber olmak. Qardirobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Pay Xalça təmizlik şirkəti təklif edir. İlin istənilən mövsümündə.
kalçalarınızı ünvandan tehfil götürerek çırpıp antibakteriyel maddelerle yuyup tam kurutulmuş ve paketlenmiş şekilde ünvanınıza tehfil vererek. Telefon numaralarımız 012 555 12 12. Temizlik size, keyfiyet ise bize yarar. Birçok hastalıkların karşısını almak için bir şeker hekimlere ihtiyacı olur. Hatay Estetik Klinikasına siz geldiğinde hem sağlamlığınızı hem estetik bakımdan güzelliğinizi koruyacaksınız. Hətay Estetik Klinikasında İrandan dəvət olunmuş həkim-terapevt Mehran Zamanzadə ZOB, şəkərli diabet kimi endokrinoloji xəstəliklər və bu kimi problemlərin həlli barədə sizlərə məlumat verdi. Azərbaycanda da hər yerdə olan kimi bizim şəkər xəstələrimiz tədadı günbəgün artır. ZOB xəstəlikləri deyil onun qırağında artmaqdadır və bunları kontrol eləmək çox vacib olan tibbi sahələrindəndir. Şəkər xəstələri özü bilirsiniz ki, bir adamlardırlar ki, eləyə bilərlər, damar problemi çox tapırlar. Bunlar hər yerdə eləyə bilər, damar problemi olaraq törənə, beyində, gözdə, ürəkdə, böyrəklərdə və hətta sinirlərdə eləyə bilər zəhərlənmə bu şəkər xəstəliyinə görə bunlar da törənə. Bu adamlarda öz üçün görsənilibdir, 10 dəfə artıq eləyə bilər ürək problemi yarana şəkər xəstələrində eləyə bilər, 8 dəfə beyin xəstəlikləri arta. Bunlarda bilirsiniz ki, şəkər xəstəlik ümdə və əsli səbəb ayağın kəsilməsinə görə, əlbəttə tromalardan sonra şəkər xəstəliyidir. Və birinci səbəb böyrəklərin işdən düşməsi və dializi başlamaq üçün yenə şəkər xəstəliyidir. Görsənilibdir ki, yenə də gözün görməməzliyi və görməyi əldən vermək dünyada birinci səbəbi xəstəliklərin içində şəkər xəstəliyidir. İstəyəm bunu deyəm ki, nə xəst şəkər xəstəliyi əhəmiyyəti çoxdur və biz gərək buna qəflət eləməyək, düzgün dərman eləməyinə görə qəflət eləməyək və artıq diqqət ona eləmək lazımdır. Biz burada eləyə bilirik şəkər xəstəliyin çox modern dərmanlarla, modern metodlarla, modern insulinlərlə və təzə insulinlərlə ki, dünyada ərz olunubdur, dünyada işlənilir xəstələr üçün. Onlarla dərman başlayaq xəstələrə. Həm bunlar üçün dərman ola şəkərlərin aşağı əndirmək üçün və həm profilaksi gözündə bunlara baxmaq olar, ürək görürsünüz və beyin sonraki fəsadlarına görə. Biz ürək haqqında deyə bilirik, çox kömək eləyək çox xəstələrə. Özü bilirsiniz ki, dünyada birinci səbəb ölümlər, ürək xəstəlikləridir və ürək damarın xəstəlikləridir. Biz burada eləyə bilirik bu xəstələrə çox kömək eləyək, EXO tərəqi ilə, kardioqram tərəqi ilə və müayinə tərəqi ilə. ZOB xəstəlikləri də eyni endokrinoloji xəstəliklər kimi Azərbaycanda mən çox görmüşəm bu neçə vaxtda və hipotiroidi, hipertiroidi və ZOB-un düyünlərin biz burada eləyə bilirik yaxşı vəsilələrlə, yaxşı aparatlarla yoxlayaq və onları dərmanlarına başlayaq. Hətta estetik klinikasında həmçinin lazer üsulu ilə ağrısız sünnət də həyata keçirilir. Qarderobunda elegant geyimlərə üstünlük verən xanımlar, sizi ziyafətin ulduzuna çevirəcək libasları qaçırmayın. Ən özəl günlərinizdə gözəl və sünkər görünüşə sahib olmaq istəyirsiniz? Astudiyanı seçsəz, heç də yanılmazsınız. Hər zaman gözəl və baxımlı görünmək istəyən xanımların seçib güvənə biləcəyi şəhərimizdə bir nömrəli gözəllik salonu A-Studio qarşınızda. Salonun peşəkar və özəl işlərinə görə daimə sevilib seçilən stilist vizajistləri yaratdıqları obrazlarla bütün xanımların ürəyini fəth edəcək. Bu kalbin üzülməsinə izin verməyəcəm sevgi, saygı, nə var seçirdik, mutlu sonu. Zərif və təbii görünməkdə sizə kömək edən, işinizə asanlaşdıran təcrübəli stilist vizajist İra bu dəfə də zövqünüzü oxşayacaq. Yığdığı bu avantqard saç düzümü ziyafətə yollanan hər bir xanım üçün əlverişlidir. Xanımın üz cizgilərinə və dəri rənginə uyğun makyaj edən stilist vizajist göz qamaşdıran bir obraz təqdim etdi. Seni gidip kıran
10 barmağında 10 mərifət olan peşəkar stilist vizajist Günel zərifliyin və sadəliyin birləşdiyi bir obraz ərsəyə gətirir. Füsünkar saç düzümü və mükəmməl makyaj gəlin köçməyə hazırlaşan qızların ürəyindən xəbər verəcək. Cazibədar gəlin obrazına qovuşmaq istəyənlər Günelə müraciət edə bilər. Saç düzümünüz və vizajınızda qərarsızsınız, elə isə vaxt itirmədən stilist vizajist Sevinç xanıma müraciət edə bilərsiniz. Daim yığdığı mükəmməl gəlini saç düzümləri ilə seçilməyə bacaran stilist vizajist bu dəfə də ürəyinizdən xəbər verəcək gəlini obrazı yaradır. Studiyanın kosmetologiya otağında kosmetologiya dair bütün xidmətlərdən yararlana bilərsiniz. Təcrübəsini Moskva və Ukraynada təkmilləşdirmiş həkim dermatokosmetoloq Jalə Əsənova həm tibbi, həm də estetik nöqteyi nəzərdən dərinizə qulluq edərək sizi həm sağlamlığa, həm də gözəlliyə qovuşduracaq. Bu dəfə sizə inyeksiyon üsulu olan dərinin bir çox problemlərinin həllində çox geniş spektrdə tətbiq olunan, yeni olmasa da öz aktuallığını və effektliyini bugünkü günə də qoruyub saxlayan müalicə üsuluna, mezoterapiyadan danışacağım. Mezoterapiya oligoelementlərin, vitaminlərin, aminotoşuların, fermentlərin və digər maddələrin çox kiçik mikrodozalarla, kiçik iynələrlə dəri içi və ya dəri altı yeridilmək üsuludur. Mezoterapiyada tətbiq olunan bütün maddələr orqanikdir və buna görə də onun təhlükəsi, zərəri və yaxud fəsadı yoxdur. Mezoterapiyanın göstərişləri çox müxtəlifdir. Belə ki, suslaşmış dərilərdə, solğunlaşmış dərilərdə, ləkəli qırışlı dərilərdə, səpkili dərilərdə müalicəvi tətbiq olunur. Bundan əlavə yerli pi yığımlarında arıqladıcı vasitə kimi, dəri sallanmalarında tonuslaşdırıcı üsul kimi, saç tökülmələrində müalicəvi üsul kimi çox geniş tətbiq edilir. Normal dərilərdə isə dərinin tonusunu saxlamaq məqsədli, yəni profilaktik məqsədlə istifadə olunur mezoterapiyadan. Mezoterapiya kurs müalicə üsuludur. Belə ki, prosedur seanslarla aparılır və prosedurun effektliyi seanslarla birbaşa əlaqəlidir. Yəni ki, hər növbətə aparılan seans müalicənin effektliyini daha da artırır. Müalicənin effektliyini saxlamaq isə sizin əlinizdədir. Yəni, düzgün həyat tərzi keçirməklə, sağlamlığınızı qorumaqla mezoterapiyanın təsirini uzun müddət saxlamış olarsınız. Mezoterapiya qısa müddətdə həyata keçirilir, yəni 15-30 dəqiqə ərzində prosedur aparılır. Yüngül qızartı müşahidə oluna bilər, lakin bu qızartı keçicidir, qalıcı deyil və 15 dəqiqədən tutmuş ən çox 2 saat ərzində tamamilə keçib gedir. Yəni, qısaca olaraq prosedur bitən kimi normal həyat rejiminə, həyat tərzinə, iş rejiminə qayıda bilərsiniz. Həftə içi ekranda göstərilən nömrələrə zəng vurmaqla həftənin şənbə və bazar günləri üçün Jalə xanımın qəbul günlərinə yazıla bilərsiniz. Şəhərimizin dəb sevən xanımları Karin Millerə üst tuta bilər. İngilizce
Dirist ayağı dəbdəbənin, zərifliyin və sadəliyin əsri olan xanımlar. Məşhur London brendi Karen Millen şəhərimizdə artıq ikinci ünvan olaraq Park Bulvarın birinci mərtəbəsində fəaliyyət göstərməyə başladı. Məşhur İngiltərə brendinə məxsus ekskluziv geyimləri sizə təqdim edirik. Burada hər yaşda olan xanımlar üçün nəzərdə tutulmuş istənilən üslubda, hər ölçüdə paltarlar, köynəklər, ətəklər, gecə və ziyafət libasları, işgüzar üslubda geyimlər, dəri çantalar və ayaqqablar sizin ola bilər. Butikdə 50% mövsümü endirimlər yolunuzu gözləyir. Əziz xanımlar, siz də öz şarmınızla və zərafətinizlə seçilmək, zövqünüzlə öndə olmaq istəyirsinizsə, Karen Millenə buyurun. Sonda təşəkkürüm saç düzümə görə Astudiyanın ən peşəkar ustalarından biri olan Sevinç xanıma, vizajıma görə isə Aygün xanıma dərin təşəkkürümü bildirirəm. Və gözəl libasıma görə Park Bulvarın ikinci mərtəbəsində yerləşən Aziz Butiknə dərin təşəkkürümüzü bildiririk. Bax belə, ayrılıq məqamı gəlib çatdı. Farfur Qalirinin baş sponsorluğu, Xətayistik Klinikası, Əsanə Şadlıq Sarayı, Park Plus'un sponsorluğu ilə incilərdən bu qədər. Çalışın hər zaman inciləri, izləyin ki, gözəllik sizinlə olsun. Hələlik. Möhtəşəm, reklam işıq effektləri, komfortun mərhələsi, cazibədarlığın son nöqtəsi, unudulmaz aura təamları, popstarların ifası ilə, şəhərimizdə bənzəri olmayan Laser Skyner Show proqram, çəkilişlər Aura Studiyası tərəfindən analoqı olmayan Gvicam kameraları ilə həyata keçirilir. Evlənən cütlükləri sürprizlər gözləyir. Siz də ətrafınızı qısqandırmaq istəyirsiniz? Elə isə Aura Sarayını seçin.